Gazın pulunu artırmışsınız. Hüsumuzu bize gazla gazla verir. Hep balalarımız soğuktan ölür. Gaz şöbətində çok büyük bir problem yaranır. Gazlar təmiz təzyiq aşağı düşürür. Çok həddən artıq aşağı olur. Kanalımıza Şirvan şəhəri Gülbala Şıbalıoğlu küçəsinin bir grup sakinləri müraciət edərək bildirirlər ki, onların yaşadıkları ərazidə mavi yanacağın təzyiqi çox aşağıdır və bu səbəbdən də evlərini qızdıra bilmədiklərini və problemlərini Azərqaza demək istədikdə isə qaynar xəttə düşə bilmədiklərini deyir. Əlavə olaraq isə şəhərin hər bir küçələrinə yeni nəsil işıq dirəkləri və xətləri çəkilsə də, onların yaşadıkları küçəyə işıq xətləri çəkilməyib. Sakinlər aidiyyatı qurumlara müraciət edərək problemlərinin aradan qaldırılmasını xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Gülbala Şıbalalı küçəsi, döngə bir ev yetdi də, Şəhən Zahidov, qar qar oğludur. Mənim şikayətim Azər işıqdan, bir də ki Azər qazlandı. Baxın, qaranlıqdır. Ayın 18-ci şəhidin ili olacaq, 13-ci də ki ad günüdür. Hep bir dəmcə burada işıq yoxdur. Qazı da ki 185 qaynar xəttin Azərqazını zəng eləndən sonra qazı bir dəmcə artırırlar. Ondan sonra özləri gəlir ki, var ki, neçə dəvə el olur, sonra bağlayıblar. Bizim balalarımız qazın pulunu artırmışsınız, hüsumuzu bizə qazda verir. Bilək ki, qazımızı verirlər, ona gidiyor da qazın... Gülbala Şıbalıoğlu küçəsi. Xeyr, xeyr, yalan deyirlər. Kağız üzərində gözəldir. Pul yığanda gözəldir. Ancaq beləncədə balalarımız soyuqdan ölür. Alim Novruzov, Arif oğlu. Özüm ikinci grup anadan gəlimə əlləm. Qaz barəsində, Azərqaz, Azərışıq barəsində qonşum İlqar dedi bir şişəlmə qoy, mən də deyim də, belə deyək, havalar soyduqdan sonra bizim məhəllədə ümumiyyətlə qaz şöbətində çox böyük bir problem yaranır. Qazlar təmiz təzyiq aşağı düşürür, çox həddən artıq aşağı olur. Yayda da, Azərışıqa da mən işıq barəsində bir dəfə qaynar xəttə müraciət eləmişəm, yəni qeydiyyata alınmışam, əməllə başlayır. Onlar sağ olsunlar, köməklik elədilər, gəldilər, baxdılar, baxış keçirdilər, amma heç bir köməklik olmadı. Yəni, heç bir iş, ya, belə deyim də, o dediyimiz problemlə bağlı, yəni heç bir dəyişiklik hiss olunmadı. Bu gün də bu daha bizim küçəmizin işıqlarının vəziyyəti budur. Qardaş, bizim ailə uşağımız var, buradan qız gəlin keçir, gecə saat indi gələn var, belə deyək də, o məktəblə bağlı hazırlığa gedənləri var, gələni var, gedəni var. Qardaş, belə olmur axı, belə şərait. Bu işıqlandırılmalıdır. Burada işıq yoxdur, qaranlıqdır, uşaq çölə çıxa bilmir, gecə hava da tez qalar, artıq qışdır da belə deyək. Qazın təzyiqi deyirəm ki, axırın dəfə haradasa 2-3 gün bundan qabaq bunlar zəng eləmişdilər. Bax belə bir şey gəlirdi də, şam kimi yanırdı. Elə ki, biz zəng eləyəndən sonra ki, məhəlləyə girdilər, qardaş, qaz abiklər bura girən kimi qazın təzyiqi qalxdı. Belə çox maraqlı bir şeydir, Allah. Dünən artıq özü effektin yüngül dərəcə deyək də, çox da yüksək yox, xırda bir formada artım oldu. Yəni hal-hazırda yəni, o artım öz istiliqini verə bilmirdi. Yəni, gəlin soyuq aylarda, bu aylarda, yəni, körpə olan evlərdə, yəni düşünəyin ki, körpə olan evlərdə o istilik sistemi, istilik təchizatı olmayandan sonra o ev necə qısın? Yəni ki, yol kənarı olan işıq dirəklərində yəni, plana salınıb da dəyişiləcək. Sadəcə olaraq bizim bu gördüyümüz bu küçəyə bir də nəzər yetirsək, elə bir ki, bir də qaranlıq bir çuxura girdik də. Bu küçəyə də nəzarət eləsinlər, işıq dirəkləri qoysunlar. Cəmaatın gecə vaxtı məsələn bir adamın işi oldu, çölə övladın göndərməsi. Bu qaranlıqda hansı adam övladını buraxar çölə? İki zamanında bizim ancaq Səhiyyə Nazirini dolandırırıq. Qazı qaldırmışsan 12 qəpiyə, qazımı ver də, qazım yoxdur. Bu yerdə kim vursa anamız bacımızdır, kim gəlir təpəsinə burada ondan da ölüm batdı. Zərəsinə əlaqə saxlayırıq çox var. Gündüz vaxtları bunların işləri olmur, gecə vaxtları ancaq deyirlər ki, bizim mədəndə işimiz var, işlə bağlı qaz vermirik. Ümumiyyətlə, heç zənglərə cavab vermirlər, telefon trubkalarını qoyurlar kənara. Zənglər çox vaxt açmırlar. Bu Azərqazlıdır. Şirvan şəhəri Azərqazlılar. Müəllim bir də baxın. Yanvar, noyabrın 15-dən sonra göy olmalıdır. Elə deyirlər. Yenidən yığın, xaç. İlərdə baxın. Götürürlər trubka, qoyurlar qırağa da, qardaş. Ba. Hə. Həsən zəngilisən, zəngilisən. Şirvan 104 mədi. Salam mələyküm. Əleyküm salam. Qardaş. Bəli. Bu qazların nə vaxt verəcəksiniz? Mən bundan 4 gün darbadaldı sizə zəng eləyirəm. Gülbala Şıbalıoğlu küçəsi, Zahidov İlqar Qaraoğludur. Bir dəfə vasifi yolladı müdürün.
Bir dəfə də ki, müdürü şey yolladı. Anladın, Səlimov Yaşarı. Ay, sağ ol, hə. Bəlkə bizim qazımızın müdürünə vaxt verəcək. Zəif deyirsiniz, Zərdə qazımızın. Mənim... Zəif olmasan, mən səni bu gecə vaxtı dəliyəm, səni yığıram. Qurbana şıxaladan dedilər də, şıxafları artırıb var orada. Abi, qaz zəif olmasaydı, hə, mən səni bu vaxtın nə rahat edirdim, mən niyə görə danışırdım?